İndi baxsaq ki, biz 20 ildir və yaxud da ki, yəni özümdən götürüm, biz 20 ildir bu namazda və yaxud da ki, başqa əməllərdə onun bidəti görürük və hər zaman da görürük. Yəni biz hər onu gördükdə qəlbimizdə ona qarşı bir irad varmı? Onu qəlbimizdə ona inkar edə bilirikmi? Yox, edə bilmirik. Çünki nə qədər ki, müxalifətçilik, yəni o bidətlər, o dini müxalif olan şeylər səni gündəlik həyatında formalaşır, gündəlik həyatında onu görürsən, sən onu inkar etmirsən. Halbuki nə etməliyik biz? O görən bidətləri, o müxalifətçi daima biz inkar etməliyik. İnkar etməliyik. Çünki Allah Teala bizə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm, daha doğrusu Peyğəmbər sallallahu aleyhi və səlləm bizə bildirdi ki, yəni münkəri görüb inkar etməmək, bu münafiqin sifətlərindəndir. Ki, münafiqlər nə edirlər? Allah Teala öz kitabında möminlər vəsf edərək deyir ki, onlar yaxşılıqları əmr edər, pislikdən çəkindirərlər. Bunun əksini münafiqlər edərlər. Onlar münkəri əmr edərlər, yaxşılıqdan çəkindirərlər. Aydındır. Çünki bizdən Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir hədisində deyir ki, yəni sizdən əvvəlki ümmətlər, yəni onları da həlak olma səbəblərdən birisi də onlar münkər əməl gördükdə insanları onlardan çəkindirməz idilər. İnsanlar onu əməldən çəkindirməz idilər. Bu bir tərəfə. Bir də var ki, bizim özümüzün gördüyü bu müxalifətçilik, bu bidətlər onları çəkindirmək və ən azından onları çəkindirə bilmiriksə, qəlbimizdə hər dəfə onu gördükdə qəlbimizdə onlara qarşı bir yəni kin olmalıdır ki, nə üçün bunlar Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə belə laqeyd yanaşırlar.